Yenə də üzülə-üzülə bir xəstənin paylaşımını edirəm. Bax, görürsünüzmü, mən xəstə yanında bunu danışmıram, sonradan verirəm bu səsi, yəni sonradan səsləndirmə aparırıq. Burada nədir? Burada mənim bir xəstəmdə də olmuşdu. O xəstə dünyasını dəyişdi, Allah rəhmət eləsin. İkinci bir xəstədir ki, Hodgkin limfoması başlamış. Daha doğrusu xəstə temperaturla, boğaz ağrı ilə həkimlərə müraciət etmiş. Həkimlər ona dəfələrlə antibiotiklər yazmış, mayələr qoşmuş və bundan sonra xəstənin vəziyyəti getdikcə ağırlaşmış, temperatur enməmiş və xəstə bizə müraciət elədi. Bizə müraciət eləyəndə artıq xəstə bax, gördüyünüz bu vəziyyətdə idi. Belə xəstə paylaşmışdım. Həkimlik praktikamda xəstəçəng xəstəliyinin dəridən metastazlarının görünməsini mən ikinci dəfədir görürəm. Birinci dəfə bir xəstəmdə görmüşdüm. Allah onu rəhmət eləsin, dünyasını dəyişdi. Bu Hodgkin limfomasıdır. Nəinki daxili orqanları bürümüş metastazlar, limfa düyünlərini. Eləcə də bütün dəri səthindən də metastazlar görünür.